Türkiyədə axtarış xilas etmə işləri ilə yanaşı ağır texniki vasitə ilə dağıntıların təmizlənməsinə başlanıb. Prosesdən öncə dağıntılarda nümunələr götürülür, ardından isə zəlzələ nəticəsində yaranan dağıntılar ərazidən kənarlaşdırılır. Təbii fəlakətdən əziyyət çəkən bölgələrdə dağılan binalarla bağlı aparılan araşdırmalar davam edir. Qəhrəmanmaraş, Diyarbəkir və Malatyada 27 nəfər həbs edilib. Türkiyədə zəlzələ fəlakətinin 11-ci günüdür. Həyatını itirənlərin sayı 35 mini ötüb. Antakya'da binaların böyük əksəriyyəti zəlzələ nəticəsində tamamilə dağılıb. Şəhərdə xilas etmə əməliyyatlarının davam etdiyi bir vaxtda ərazinin dağıntılardan təmizlənməsi də başlayıb. Belə ki, Ankara Bələdiyyəsinin yanğın söndürənləri son 7 gündə 114 nəfəri dağıntılar altından sağ çıxarıb. Bundan əlavə şəhərin bir neçə yerində təbii fəlakətdən zərər çəkənlərin yerləşdirilməsi üçün çadır şəhərcikləri qurulub. Öylə belə bir deprem deyildi yani. Yollarımız yarıldı, evlerimiz yıkıldı, ev kalmadı, taş üstünde taş kalmadı. Her taraf yıkıldı. Yani yemek yiyoruz ama nasıl yiyoruz, nasıl yaşıyoruz bilmiyoruz yani. Dəhşətli zəlzələdən sonra bölgədə hər gün aftershock qeydə alınır. Ümumilikdə 4000 aftershock qeydə alınıb. Gecə saatlarında Malatyada 4.4, Kahramanmaraşda 4.5 bal gücündə zəlzələ baş verib. Təbii fəlakətdən əziyyət çəkən bölgələrdə dağılan binalarla bağlı aparılan araşdırmalar davam edir. Diyarbəkirdə 15, Malatyada 7 nəfər həbs edilib. Türkiyəyə dünya dövlətlərinin, eləcə də beynəlxalq təşkilatların dəstəyi isə davam etməkdədir. Böyük Britaniya, Türkiyə və Suriyada təcili humanitar ehtiyacların həlli üçün əlavə dəstək paketi təqdim edib. Bu barədə Birləşmiş Krallığın Xarici İşlər Nazirliyindən bildirilib. Böyük Britaniyanın baş naziri Rişi Sunak bölgəyə 25 milyon funt sterling dəyərində əlavə maliyyə dəstəyi verəcəklərini bildirib. Bu yardıma çadır və yataq dəstlərinin alınması, həmçinin Böyük Britaniya tibbi missiyasının ərazidə fəaliyyətinin davam etdirilməsi nəzərdə tutulub. Bu paketlə Britaniyanın Türkiyəyə və Suriyaya ümumi maliyyə dəstəyi 42.8 milyon funt sterlinqə çatıb. Böyük Britaniya hökuməti artıq xeyli yardım göndərib. Lakin mən bugün elan etməkdən məmnunam ki, biz bölgəyə 25 milyon funt sterlinq əlavə maliyyə dəstəyi verəcəyik. Bu məbləğ BMT-yə və Türkiyədə səlahiyyətli xeyriyyə təşkilatlarına gedəcək. Bura tibbi ləvazimatlar və çadırlarla daxil olmaqla mühüm humanitar yardım daxildir. Bu arada ötən gün Bakı vaxtı ilə 20:00-da Türkiyə Təkürək adlı yardım kampaniyası çərçivəsində Azərbaycan televiziyası, Türkiyə eləcə də Şimali Kiprin televiziya və radio kanallarının iştirakı ilə xeyriyyə məqsədli ortaq yayıma start verilib. Kampaniyaya dünyanın hər yerindən iş adamları, sənətçilər, siyasətçilər, QHT rəsmiləri və sadə vətəndaşlar qatılıb. Kampaniya çərçivəsində toplanan vəsait 115 milyard 146 milyon 528 min lirə təşkil edib.